Əgər siz də yumuşaq, pambıq kimi ən əsasda dadlı hinduşka kababı yemək istəyirsinizsə, bu üsulu mütləq sınayın. Kabablarınızın daha dadlı olması üçün hər bir əti özünə məxsus formada öncədən bastırma etsəniz, əmin olun, həm dadı, həm də yumuşaqlığı sizi valeh edəcək. Bilirik ki, hinduşka çox bərk bir ətə sahibdir və belə olduğu halda ondan kabab hazırlamaq biraz çətin məsələdir. Amma mən onu bu şəkildə hazırladığım üçün bizim hazırladığımız kabablar həmişə yumuşaq, pambıq kimi, ən əsası da çox dadlı olur. Əvvəlcə gördüyünüz kimi kababa uyğun şəkildə kiçik hissələr formasında doğrayırıq. Daha sonra isə doğradığımız əti yaxşıca yuyub, üzərinə duz, istiot, sarıkök əlavə edib qarışdırırıq. Sonra isə kababımızı daha da dadlı hala gətirən və ən əsas olan soğanı əlavə edirik. Kababın daha da dadlı olması və qoxusunun daha da gözəl olmasını istəyirsinizsə, çəklik otu və yaxud kabablarda istifadə olunan ət otundan da istifadə edə bilərsiniz. Və əti bu şəkildə, tam şəkildə hazırladıqdan sonra isə onu salafan bir paketin içərisinə əlavə edib və yaxud da streçli formada bir gün və bir gündən də artıq bir müddət ərzində saxlayırıq. Belə olduqda ət həm yumuşaq pambıq kimi, həm də çox gözəl bir qoxuya sahib olur. Kababı çəkdiyiniz zaman isə çalışın soğanlar onun üzərində qalmasın. Daha çox maraqlı reseptlər və mətbəx sirləri üçün mütləq kanala abunə olub dəstək olmağı və rəylərdə fikirlərinizi də qeyd etməyi unutmayın. Bəs siz kabab hazırladıqda hansı üsullardan istifadə edirsiniz?